Prezident İlham Əliyevin yanvarın 22-sində Davosda Chevron şirkətinin korporativ biznes inkişafı üzrə vitse-prezidenti Jay Pryor ilə görüşü olub. Jay Pryor Azəri Çıraq Günəşli yataqlarının birgə işlənilməsini nəzərdə tutan müqavilənin müddətinin uzadılması münasibətilə Prezident İlham Əliyevi təbrik etdi. Chevron şirkəti ilə Azərbaycan arasında tərəfdaşlığın yüksək səviyyədə olduğunu deyən Jay Pryor bu əməkdaşlığın gələcəkdə də uğurla davam edəcəyinə əminliyini ifadə etdi. Prezident İlham Əliyev Azərbaycanda əlverişli investisiya mühitinin yaradıldığını, ölkəmizin etibarlı tərəfdaş olduğunu bir daha vurğuladı.